Alma söyləyirlər ki, öz ehtiyacından, öz ehtiyacından ilk olaraq Allah'a yönəlmək lazımdır. İnsan öz ehtiyacından ilk olaraq kimə gülməlidir? Allah Subhanahu taala yönəlməlidir. Yəni ilk olaraq Allah Taala'ya yönəlməlisən. Bu isə dəyərli müsəlmanlar təvhidin özüdür. Diye ki İbn Abbas radıyallahuh deyir ki Peyğəmbər sallallahu alayhi ve sellem ona nəsihət edir. O minəynə İbn Abbası mindirəndə deyir ki: "Ey oğlum, istədikdə Allahdan istə." İstədikdə yalnız Allah Subhanahu taaladan istə. Deyir ki şair deyir ki: "İnsanlardan heç nə istəmə. İstə ondan ki, qapıları hər zaman açıqdır." Allah Teala qəzəblənir ondan istənilməyəndə, insan qəzəblənir ondan istəyəndə. Bu doğrudan da belədir. Lap ən sevimli, ən yaxın bir insan olsun, ondan bir dəfə, iki dəfə, üç dəfə istəsən, dörd dəfə isə yalnız beş nəsə üzrə də deməsə deyəcək ki, buna baxıla, hər dəfə gəlir məndəisi, başqa adam yoxdur ki, başqasından istədə. Amma Allah Pağan Allahla isə belədir. Allah Teala Ondan istənilməyəndə nədir? Qəzəblənir. Qəzəblənir ki, qulum deyəm mən də istə. Mən onu yaratmışam. Onun ruzunu mən verəm. Və bu ruzunu da məndən istəmir. Niyə istəmir? Niyə istəmirsən Allah Taala'dan ruzunu? Ona görə peyğəmbər sallallahu alayhi ve sellem buyurur ki, hətta ayaqqabınızın bağını belə Allahdan nə edin? İstəyin. Hətta ayaqqabınızın bağını belə ayaqqabını Allahdan istəyin. Yəni istəməkdə utanma, çəkinmə də deyir ki insan ehtiyaclarını ilk olaraq Allah Taallaha yönəlməlidir. Görürsən ki hər hansı bir müsəlman dara düşür, dərhal elan paylaşır. Qardaşlar bir də elan paylaşın, xahiş edirəm vəziyyətin pisdir. Bu kömək eləsinlər mənə. Görüb alınmır, başdır yığımağa onun ona. Buna. Qardaş məni kömək elə. Qardaş məni əl tut. Qardaş mənə yardım elə. Allah qalıb, Allah yaddan çıxıb Yorulsan ki bütün bunlardan əl üzüləndən sonra Allah ya da şükür hə, indi Allah'a yönəlmək lazımdır. Amma ilk öncə kimə yönəlməlisən? Allah Subhanahu Taala'ya yönəlməlisən. Və ehtiyaclarını Allah Taala'ya arz etməlisən. Və ondan sonra o səbəbləri götürməlisən. Hansı ki Allah Taala o yer üzündə qoyub qardaşlara demək elan paylaşmağı və s. kimi. Çünki ən birinci Allah Taala'ya in etməlisən, yönəlməlisən. Allah rəsulunu buyurur ki, kim bir kimə bir ehtiyac üz verərsə və o bundan ötürür insanlara yönələrsə, onlar onu bu ehtiyacdan qurtarmağa kömək edə bilməzlərdir. Kim ki birə ehtiyac üz verərsə və bunu da Allah'a yönəldərsə, tez və tez onun ruhu verlər. Deməli, birinci kimə yönəlməsi? Allah usuban təalay. Çünki o yönəldiyin o insanın da ruhusunu Allah Taala verir. Sənin də ruhu Allah Taala verir. Yer üzündə olan elə bir həşerat, elə bir məxluq yoxdur ki, onun ruhusunu Allah Taala verməsin. Ona görə sən birinci yönəlməyiniz də kimə Allahda və Allahdan istəməlisən. Çünki o ruhunu Allah Taala verir. İbrahim ənnəhay deyir ki, həqiqətən varlılar ehtiyacdan qurt deyil ki, həqiqətən varlılar ehtiyacdan qurtarmağın qədər sənə verməzlər. Lakin rusvay olmağın üçün kifayət qədər verərlərdir. <laughs>